Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sosial şəbəkələrdə Azərbaycan ordusunun pilotsuz uçuş aparatı vasitəsilə Qarabağda sülh məramlıları müvəqqəti nəzarətində olan ərazilərdəki qanunsuz erməni silahlı birləşmələrinə məxsus postu vurmasının görüntüləri yayılıb. Kadrlarda Azərbaycan PUAS'ın sərrast atəşi ilə postun darmadağın edildiyi aydın müşahidə olunur.